Bismillahir Rahmanir Rahim ve bihi nestain. İnnehu hayrun nasirin ve muin. V sallallahu ala seyyidina ve nebiyna Muhammed ve alihi't tahirin. Salamun aleykum ve rahmetullah. Hər vaxtınız xeyirli olsun, əziz tələbələr. Bizi izləyən müsəlman bacı və qardaşlar. Bugünkü dərsimizdə əxlaqi dəyərlərdən olan, əxlaqi fəzilətlərdən olan başqalarının xətalarına göz yummaq, rahat şəkildə onları bağışlamaq və onların xətalarının müqabilində mənfi əksil əməl göstərməmək barəsindədir. Əf barəsində başqalarının xətasına göz yummaq barəsində Quran ayələri və həmçinin hədislərimiz həddindən artıq çoxdur. Nümunə olaraq mən bir neçəsinə işarə edəcəyəm. Lakin Quran ayələrinə və hədislərə işarə etməmişdən qabaq ə e, terminolooji baxımdan əf-in mənasını siz əzizlərin nəzərinə çatdırıram. Əf-in mənası başqalarının xətasına göz yummağın mənasıdır ki, insan öz malına və həmçinin canına aid olan hüquqlardan göz yummaq və onun hüquqlarını tapdalayan şəxsi bağışlamaq mənasındadır. Yəni əf-in mənası budur ki, əf o yerdə olar ki, Hər hansı bir insan, əgər mənim e, malıma aid olan, canıma aid olan, hüquqlarıma aid olan bəzi e, necə deyirlər, e, hüquqlarımı tapdalayıbsa, bunu yenidən mən deyirəm. E, Əfvin terminolooji baxımdan mənası bundan ibarətdir ki, şəxs özünün malına, canına aid olan hüquqlarını tapdalayan şəxslərin xətasına göz yumsun və onu bağışlasın. Buna deyirlər əf. Başqa dəqiq mənası da bundan ibarətdir ki, başqalarından qisas və intiqam almağa qüdrəti olduğu halda onları bağışlasın. Bunun mənası əfdir. Əlbəttə burada qisas ümumi mənanadadır. Lazım deyil ki, insan gələr biri e, mənim ə e, yaxınlarımın birini öldürsün, onu qətlə yetirsin, sonra mən onu bağışlayım. Yox, qisas burada ümumi mənanadadır. Hər hansı malıma təcavüz edibsə, canıma tə, təcavüz edibsə, cana və mala aid olan hüquqlarımı tapdılayıbsa, qüdrətim olduğu halda onu bağışlayım. Buna deyirlər əf və bunun barəsində çoxlu ayə və hədislərimiz vardır. Nümunə olaraq mən 2-ci ayəyə işarə edirəm. Ə'raf surəsinin 199-cu ayəsində Allah Mütəal buyurur: "Xudul əffə və əmur bil urf". Buyuruc he əffi əffə, yəni əffə, bağışlamağı, bazar. başqalarını əffit. Onların xətalarına göz yum və əmur bil urf və başqalarını da yaxşı işlərə əmr et və onlara əmr et ki başqaları da yaxşı işlər görsün. Allah Mütalə burada əmr formasında dəstur buyurur ki, ya peyğəmbər sən başqalarının xətalarına göz yum. Başqa bir tərəfdə ayələri varlıcı peyğəmbər biz üçün ülgüdür. Peyğəmbərin etdiyi əməllər də biz üçün nümunə olmalıdır. Bu bir ayəki Allah Mutal əmr formasında buyurur ki, başqalarını bağışlamağı e, özünə bir adət halına çevir. Başqa bir ayə Nur surasının 22-ci ayəsindədir. Allah mutal burada da bütün möminlərə əmr edir ki, vəliyəfə, gələcək möminlər əf etsinlər, bağışlasınlar, başqalarının xətasına göz yumsunlar. Vəliyəsfə başqalarının xətalarından keçsinlər. Nə üçün əlayuhibbuna an yəxfirullahu lakum? Onlar Bu əlaturuhibbuna ayəsiz istəmirsiniz ki, Allah Taala da sizi bağışlasın. Yəni siz əfv edin ki, siz başqalarının xətalarına göz yumun ki, Allah Mütalə da sizi bağışlasın. Necə insan istəyir ki, nə qədər xətası çox olsa da belə inşallah Allahın rəhmətinə, məğfurətinə ümidvardır ki, Allah Mütalə bunun günahlarını bağışlayar, günahından Əf gələmə çəkir. Allah mətalləcə buyurur ki, əgər bunu istəyirsənizsə, siz də ey möminlər bağışlamağı bacarın. Başqalarının cahillanı etdiyi xətaların müqabilində onlara göz yumun, ona əhəmiyyət verməyin, mənfi reaksiya göstərməyin və intiqam almayın. Əlo tuhibbuna. Ayəs siz istəmirsiniz ki, ən yəxfirəllahu lakum, Allah siz bağışlasın. Bir halda ki, vallahu gəfurun, rəhim. Allah bağışlayan və Mərhəmətlidir. Bu 2 ayə afbarəsində başqalarının günahının müqabilində xətasının müqabilində göz yummaq barəsindədir. Amma hədislər, çoxlu hədislər var. Mən yenə də nümunə olaraq bir neçəsindən işarə edirəm. Birinci hədis Əziz Peyğəmbərimiz Hz. Məhəmməd sallallahu alayhi və alihi və səlləm barəs sallallahu alayhi və alihi və səlləmləndir ki, buyurur: Qalə Rasulullah sallallahu alayhi ve sellem: "Əlfu la yazidul abda illa izzo". Ey insanlar, bilin ki, əfv etmək, başqalarını bağışlamaq insanın izzətini artırar. Yəni bəzən biz hesab edirik ki, əgər mən gedib mənim ə e, hökümü tapdalayan yəni, istəyir mali hüququ olsun ya cana aid olan hüquqlar olsun, o mənim haqqımı tapdalayıbsa, mən onu intiqam ondan intiqam alsam özümün izzətimi artıracam və cəmaatın gözündə böyük görünəcəm. Cəmaət məni böyük hesablayacaq, məndən hesab aparacaqlar, məndən qorxacaqlar. Yo, bu bunlar hamısı yanlışdır. Həqiqət, əgər istəyirsənsə izzətin artsın Bu peyğəmbərimizin sözünə qulaq asaq. Peyğəmbərimiz buyurur ki, əfv etmək, bağışlamaq, başqalarının xətasına göz yummaq insanın izzətini aparar. İzzətini qaldırar, insanı izzətli eliyər, ona vuqar verər, ona səkinə verər, onu əzəmətli edər. Əksinə intiqam almaq insanın zəifliyindən irəli gəlir, necə işarə olunacaq. Əziz peyğəmbərimiz buyurur ki, "Əl-əffu la yzidu l-abda illə izzə" Aff etmək, bağışlamaq bəndənin hər hansı bağışlayanın izzətini artırar. Əgər belədirsə, fə'fu, bəs başqalarını bağışlayın, bağışlamağı bazarın, başqalarının xətasına göz yummağı bazarın. Əgər belə etsəniz, yüizzukumullah. Allah Mütəal də sizin izzətinizi artırar, sizi əziz edər, sizi başqalarının gözündə büldər, büldər. Bu həqiqətdir ki ins o insanlar üçün qüdrətləri çatdığı halda bəzən insan heç, e, bir nəfər buna e, bir e, hüququn tapdırılmalı və canına aid olan hüquqlarını tapdıyib amma bu da o qədər acizdir, qüdrəti yoxdur ondan intiqal malsın. Bu surətdə çarəsi də yoxdur, gərək onu bağışlasın. Ona görə əfvin mənası budur ki, insan qüdrəti çatdığı halda başqasını bağışlasın. Bir halda ki, qüdrətin yoxdur, onun xətasına göz yumursan, bu o qədər önəmli deyil. Üzünsən, çağıran yoxdur. Gərək məcbursan onu bağışlayasan, çünki əlindən bir şey gəlmir. Amma qüdrətin çatdığı halda, əgər bağışlayarsansə, Allah sənin izzətini artırar. Bu bir hədis Əziz Peyğəmbərimizdən nəql olunmuşdur. Başqa bir hədis İmam Sadiq əleyhissalamdandır. Qalə Sadiqu əleyhissalam, "Səlosun min məqarimə dunya və axira." Üç şey var ki, Dünya və axirətin çəramətindən hesab hesablanır. Yəni hər kəs bu üç xüsusiyyətə əməl edə bilərsə, bu üç xüsusiyyəti özündə həqiqi mənada formalaşdıra bilərsə, bir əxlaqi fəzilət olaraq, əxlaqi dəyər olaraq bunlara əməl edə bilərsə, belə bir insan həm dünyada, həm axirətdə çəramətli insan hesab olunur. Onlardan biri də İmam Sadiq (əleyhissalam) buyurmuşdur ki, "Təaffu ammən zələmək" əff et günahın bağışda o şəxsin ki sənə zələnə zülmdür. Çox çətindir ki başqaları sənə zülm edə, amma sən onların zülmünün müqabilində onu əff edəsən. Əlbəttə bu zülm burada e, o yerdə, yəni o mənası bu, bu hədisdə O deyil ki zalimlərin müqabilində insan elə öz adizliyini göstərsin, öz zəliliyinə onların etdiyi zülmə müqabilində ləb beçdesin. Yox, bunu bu o mənada deyil. Burda məqsəd şəxsi hüquqlar barəsindədir. Bir qonşudu sənə nisbətdə e, sənin haqqı qüəlindən alıb. Sənə aid olan manı, malı mənimsəyib məsələn. Hər hansı bir xətanı edibsənə bir hörmətsizlikdir. Bunların hamısı zülmdür. Bunların hamısı zülm hesab olunur. İmam Sadiq aleyhissalam buyurur ki, o kəslər istərir həm bu dünyanın, həm axirətin kəramətini əldə etsin, insanlar arasında kərim hesab olunsun. O üç xüsusiyyətdən biri budur ki, cərəc sənin haqqını tapdalayanın əfv edə biləsən, sənə zülm edəni bağışlaya biləsən, onun xətalarına göz yumə biləsən. Səlatun min maqarimə dunya və axira ta'fu amman zalamak. Əfv desən o kəs ki, sənə zülm edib xətalarımı bağışlayasan. Çox çətindir, yenə yenə də deyirəm. Amma əgər, əgər istəyirsən dünya və axirətin şərəmini əldə edəsən, gərək bağışlamağı bacarasan. Bu da ikinci bir hədis. Başqa bir hədis Həzrət Əli əleyhissalamdan Aley da buyurur ki, qale aliyun alayhissalam al-qarimu yafu ma al-qudrati. Cərim insan Nəzərşi İmam Sadiq əleyhissalamın hədisində buyurur ki, hər kəs istəyir dünya və axirətin kəramətini əldə edə və həm dünyada, həm axirətə kərim insan hesab olunur. Cərəc zülm edənin zülmünün müqabilində onu əfv eləsin, onu bağışlasın. İmam Əli əleyhissalam da bu hədisində buyurur ki, kərim insan o insandır ki, əfv edər məal qudrəti, qudreti olduğu halda. Yəni bacarır. Bir nəfər fərzdəki mənim haqqımı əlimdən alıb Mən elə bilərəm ki, onu cəzalandıram. Haqqımı onunla alam, ona cəsarət edəm. Mənə hörmətsizlik edib, mənim də qüdrətim vardı ona hörmətsizlik edəm. Mənə zülm edib, mənim də qüdrətim vardı ona zülm edəm. Qüdrətim olduğu halda, əgər mən onu əfv edə bilirəm, bilirəmsə, onu bağışlaya bilirəmsə, onun xətalarından keçə bilirəmsə ki, xətalarına göz yuma bilərəm, bilirəmsə, İmam Əli əleyhissalam bu belə bir insan kərim insandır. Kərim olmaq hər adama qisməti olmur. Kərim insan o insandır ki, qudratı olduğu halda bağışlaya bilsin. Necə ki İmam Həsən əleyhissalamun və digər imamların tarixində, əziz peyğəmbərimizin tarixində var. Baxın, Məkkəni fəth elədi. Bəziləri dedi, "Artıq bu günləri intiqam günüdür. Artıq peyğəmbərimizin qudratı vardı. Müşrikləri, bütpərestləri, o şəxsləri ki, Məkkədə olanda peyğəmbərimizə zülm etmişdilər, onları cəzalandıra bilərdi onlardan intiqam ala bilərdi. Peyğəmbərimiz bu yox bu günləri artıq əf bağışlamaq günüdür. Buna deyirlər Kərim ki, ona görə peyğəmbərimizin ləqəblərindən bir Kərim insandır. Və ya o da Həzrət Əli əleyhissalam hakimiyyətə gələndən sonra eləyə bilərdi bəzilərini cəzalandırsın. O şəxslər ki, onun haqqın əlində şəxsi haqqlarının ən azından əlindən alınmışdı, onları cəzalandıra bilərdi, amma cəzalandırmadı. Bu Kərimdir. İmam Həsən əleyhissalam Şamdan bir nəfər gəlir, ona nalayiq sözlər buyur deyir, amma İmam Həsən əleyhissəlam qudratı çatdığı halda onu bağışlayır. Bu olur kərim. Ona görə İmam Həsən əleyhissəlamın ləqəblərindən bir kərimü əhlibeyt, əhl əhlibeytə əleyhissəlamın kərimi. Bəs kərim o insandır ki, qudratı çatdığı halda bağışlayır, əf edir, xətalara göz yumur. Bir hədisdə Həzrət Əli əleyhissəlamandır yenə. İmam əleyhissəlam Aley buyurur: "Qale aliyun əleyhissəlam" İzrib xadiməka izə əsalləhə vəfu anhu izə əsaka. Buri sənə xidmət ediyəni cəzalandır, amma nə vaxt? Əgər Allahə məsiyyət edirsə. Yəni əgər bir nəfər Allahə günah edirsə, onu tənbih eləməyə dəyər. Sənin xidmətçündür, sənə xidmət ediyəndir, kənüzündür, qulundur. Sənin ixtiyaratun altındadır. Əgər Allahə günah edirsə və hər halda vacibə bir biçanə yanaşır, hər hansı harama mürətədib olursa, belə bir insanı İmam Əli əleyhissalam bu tənbih et onu. Hətta yeri gəlirsə bur ki, Allahə günah etməsin, vacibatına önəm versin, haramlara mürətədib olmasın. Amma davamında bur ki, vəfu anhu Sən öz ixtiyarında olan kənizin qulun günahından keç, xidmətçinin günahından keç. Nə vaxt iza əsəqə, əgər sənə nisbətdə günahı iş görərsə, yəni sənin hüquqlarını tapdayarsa, sənə nisbətdə məasiyyət edərsə, sənin hər hansı bir e, haqqını e, düzgün formada riayət etmərsə, onu bağışla. Çünki bu sənin şəxsi hüquqlarındır. Amma Allahın hüquqlarına təcavüz edərsə, onu bağışlama, onu tənbih elə bu həzrət Əli əleyhissəlamın kəlamında əfv etməyin önəmliyi. Əlbəttə bu barədə e, başqa hədislər də var. İmam Əli əleyhissəlamdan başqa bir hədis də var ki, ələ əffuzin siz ələ əfuzeynul qudratı. Əfv, -əfv, əfv etmək, bağışlamaq Cülratin zinətidir. Başqa bir yerdə yenə Həzrət Əli əleyhissəlamdanı buyurur ki, "Bil əffin təstənzilur rəhmat." Təstənzilur rəhmatu. Bu o deməkdir ki, əfvin vasitəsilə xətaları, başqalarının xətasıların, xətalarından keçmək vasitəsilə Allahın rəhməti yer üzünə nazil olar. Bu əfv etməyin, bağışlamağın, başqalarının xətalarından göz yummağın barəsində nəzil olmuş Quran ayələri və həmçinin Əhli Beytə Əleyhissalamdan bizə çatmış hədisləridir. İnşallah gələn dərsimizdə yenə də bu əffitməyin əhəmiyyəti barəsində, faydaları barəsində və hansı yolla biz eləyə bilərik ki, bu əffitmək xüsusiyyətini özümüzdə formalaşdıraq, bunun barəsində də bəzi məsələləri siz əzizlərin nəzərinə çatdıracağam. Hamınız Allaha tapşırıram. Vəsalamun aleykum və rahmetullah.